Sələflərdən biri buyurur ki, insanın üzərində olan ən böyük müsibət odur ki, insan öz təqsirini bilir, yəni bilir naqislikləri hardadır, harda daha çox axsıyır və bunu bilə-bilə öz nəfsini düzəltmir. Və bunu bilə-bilə öz nəfsini düzəltmir və hüzün çəkmir. Bu insana verilən ən böyük müsibətdir. İxlasla.com saytı tərəfindən təqdim olundu.